Sumqayıt Şəhidlər Xiyabanında 27 sentyabr 2020-ci il tarixində başlanmış Vətən müharibəsində torpaqlarımızın azadlığı uğrunda qəhrəmancasına şəhid olan Mustafayev Rüfət Zöhrəboğlunun doğum günü tədbiri keçirilib. Tədbir iştirakçıları əvvəlcə torpaqlarımızın bütövlüyü uğrunda candan keçmiş vətən oğullarının xatirəsini bir dəqiqəlik sükutla yad ediblər. Şəhidimizin məzarı üzərinə əkilil və gül dəstələri düzülüb, ruhuna dualar oxunub. Tədbirdə çıxış edən Qubadlı rayon icra hakimiyyəti başçısının müavini Allahverdi Haqverdiyev qeyd edib ki, 44 gün davam edən Vətən müharibəsi şanlı Azərbaycan ordusunun gücünü göstərərək Azərbaycanın qələbəsi ilə başa çatıb. Digər çıxış edənlər qürur hissi ilə Vətən müharibəsində qazanılan zəfərlə bağlı, eyni zamanda şəhidimizlə bağlı xatirələrini bölüşüblər. Şəhidimizin atası Zöhrəb Mustafayev göstərdikləri diqqət və qayğıya görə Ali Baş Komandan Prezident İlham Əliyevə, 1-ci vitse-prezident Mehriban Əliyevaya minnətdarlığını bildirib. Qeyd edək ki, Qubadlı rayonunun Dondarlı kənd sakini Mustafayev Rüfət Zöhrəboğlu 12 mart 1996-cı ildə Sumqayıt şəhərində anadan olub. 27 sentyabr 2020-ci il tarixində başlanan Vətən müharibəsi döyüşlərində fəal iştirak edib, cəsarəti və cəsurluğu ilə seçilib. 9 oktyabr 2020-ci il tarixində Suqovuşan və Talış kəndləri uğrunda gedən qızğın və üzbəüz döyüşdə qəhrəmancasına şəhid olub və Sumqayıt Şəhidlər Xiyabanında dəfn edilib. Azərbaycan Respublikası Prezidentinin sərəncamları ilə Mustafayev Rüfət Zöhrəboğlu ölümündən sonra vətən uğrunda cəsur döyüşçü, Suqovuşanın azad olunmasına görə medalları ilə təltif edilib, subay edib. Allah bütün şəhidlərimizə rəhmət eləsin.